Bu günlerde Türkiye'de yaşayan Azerbaycanlı iş adamı, çok büyük xeyriyyəçi, çok büyük vətənpərvər, öz yurduna, xalqına, vətəninə, dövlətinə bağlı olan, sadiq olan Mübariz Mənsimovun həbs edilməsi haqlı olaraq bütün Azərbaycanlıların, Azərbaycan vətəndaşlarının, Azərbaycandan kənarda yaşayan soydaşlarımızın etirazına səbəb oldu. Və hər bir kəs Mübariz Mənsimovu dəstəkləyərək ona azadlıq tələb edir. Mən də şair, publisist German Mübariz Mənsimovun azadlığını tələb edən insanlarla bir aradayım, onun azadlığını tələb edirəm, haqqın, ədalətin bərpa olmasını tələb edirəm və bu mövzuda yazdığım Mübariz adlı şeiri öz ifamda STV kanalının vasitəsilə onun izləyicilərinə və bütün Azərbaycan xalqına, Türk xalqına çatdırıram. Şər xeyrə yenə qalib gəldi mi? İnsanlıq, ləyaqət, vicdan öldü mü? Şeytan nələr edir? Tanrı bildi mi? Yenə də hücuma məruz əzmimiz. Atılıb zindana qorxmaz mübariz. Sevinçli günündə, çətin anında, sən oldun həmişə xalqın yanında, bir millət sevgisi axır qanında. Adı tək, özü də qorxmaz mübariz. Ey xalqın haqq səsi, İgid mübariz. Minlərlə insana sən arxa oldun. Həmişə fəxrlə çəkilir adın. Sən ümid yerisən qohumun yadın. Bu çətin günündə səninliyik biz. Millətin mərd oğlu, məğrur mübariz. Kasıba, fağra sənə əl tutursan, şəhidin övladın oxutdurursan, xalqına, dövlətə arxa durursan, çoxuna olmuşsan qohumdan əziz. Bu ulu millətin fəxri mübariz. Danışdın həmişə millət adından, çıxmadı bir anda vətən yadından. Böyükdən, kiçikdən, kişi, qadından şəninə dualar eşidirik biz. Xeyirxah işlərin, şanın mübariz. Hamı yaxşı bilir düşmənin kimdir. Allah bu dünyaya vahid hakimdir. Xainlər məhv olar, Allah kərimdir. Sən haqlı, sən doğru, sən düz oğlu düz. Qisas qiyamətə qalmaz mübariz. Sən bizə arxasan, biz sənə zamin. Sənin haqq işinə hamımız əmin. Azadlıq, azadlıq, amin, min amin. Sənə duacıyıq bil hər birimiz. Allah da köməyin olsun, mübariz. Siz ey pul gözünü örtən nadanlar, ey haqqı görməyən nankör insanlar, siz ey insan ciddi, həbis şeytanlar, bir gün nə ekmisiz, onu biçərsiz. Açın qapıları, çıxsın mübariz. Açın qapıları, çıxsın mübariz. O bizim dilimiz, bizim fəxrimiz. Səbrini bol eylə, ey əzizimiz. Qisas qiyamətə qalmaz, mübariz. Qisas qiyamətə qalmaz, mübariz.